39 yaşlı Yevlax sakinini Mingəçevir şəhəri ərazisində minik maşını vuraraq öldürüb. Hadisə Mingəçevir Xaldan yolunda qeydə alınıb. Yevlax rayon Havarlı kənd sakini Məhərrəm Məhərrəmov yolu keçərkən minik maşını onu vurub. Ağır bədən xəsarətləri alan piyada xəstəxanaya çatdırılsa da onun dünyasını dəyişdiyi məlum olub. Hadisənin baş vermə səbəbləri araşdırılır. Şəmistan Fikrətli Rahim Məmmədov, Dünya TV.